Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2025-ci ildə sağollaşacağımız avtomobil markaları. Siyahı 2025-ci ildə bəzi məşhur avtomobil markalarının seriyalı istehsalının dayandırılacağı proqnoz edilir. Günün xəbərləri axar. Aza istinadən xəbər verir ki, istehsalı dayandırılacaq modellər arasında ABŞ-a istehsalı olan Chrysler 300C, Dodge Challenger və Dodge Charger var oxşar tali Nissan GTR-i də gözləyir. Onun yerini 1360 at qüvvəsi olan Hyperforce prototipi əsasında yaradılmış elektrifikasiya olunmuş superkar tutacaq. Ferrari model xəttini yeniləyərək Ferrari 812 Competizione və Ferrari SF90 Stradale modellərini müvafiq olaraq yeni bolidlərlə Ferrari 12 silindri və Ferrari F250 ilə əvəz edəcək.